Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qəsr MTK yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Bura mənzilimizin giriş dəhlizidir. Binamızda lift, qaz, hər şey var. Mənzilimiz qalın 3 otaqlıdır. Gördüyünüz kimi gözəl dizaynla təmir olunub. Bir zalımız var. Dediğim gibi qanun 3 otağıldı. Her otağın pəncərəsi var. İstilik radiatorları quraşdırılıb. Bina tam yaşayışlı binadır. 14 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Böyle bir sanitar qapışağımız var. Mənzil sahibi özü için remont elətdirilib, üstü pondan təhsis olmuşdur. İspanyol yataq otağı. Yataq otaqları birbaşa həyətə baxır. Kompleksimizin yanında məktəb, bağça, bütün İAŞ obyektleri binanın altında Bravo Market, üzbəzində Araz Market. Yani bütün strukturu hamısı yaxındır. Gördüyünüz kimi qapılar, ağ qapılardır, bağlı qapılardır. Mənzildə keyfiyyətli materiallardan istifadə olunub. Rövşav otağıdır. Gördüyünüz kimi qalın 3 otaqlıdır. Mətbəx də kifayət qədər ölçüdə genişdir. Gördüyünüz kimi. Mətbəxdən açsam belə bir eyvanımız var. Hörmətli kanal izləyicilərimiz, 14 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Onun sahəsi 85 kvadrat metrdir, qanun 3 otaqlıdır. Abunə olmayı unutmayın.